Hanımlar ve canavlar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen Elcan Resulo. Geceniz hayır olsun bizi ATV telekanalının karşısında oturup canlı izleyenler. Geceniz hayır olsun bizi burada canlı izleyenler. El canlı başladı dostlar. Gecenin tek marağı el canlı gözleyin var konağı. ATV yayılır ses sonağı. Gözəl mahnı ilə hər gün başlayırıq. Təbii ki, İlkin Abbasovun rəhbərliyi etdiyi X-Trio qrupunu bir alqışlayın. Bax, solistlərimiz Sərxan Əliyev və Etibar Alıyev. Etibar da birisində konservatoriyanı qutarıb. Kim gəlir, dirməyi ilə bir yerdə oxuyub. İndi musiqi işlərimizi sizlə tanış edirəm. Sintezator da Musadır da. Bunu yəni soruşma deməyə ehtiyac var. Musa deyil. Açıqı taxıb bu. Nihatdır bu. Eynək var, bu Nihatdır. Həmişə o otaqda Musa oturur, ona görə. Amma qarmonda həmişə bizim Orxandır, bilirsiniz. Tarda Etibardır, sən də yerində başqa adam oldu, növbə ilə. Nağarada artıq bu həftə bizlə axıra qədər kim gəlib? Allah verən! Bir nəfər yoxdur. Amma bayaq nə elədisə yoxdur bir nəfər. Həmişə 5 olurdunuz, indi 4-sünüz. İlqar yoxdur. Bax, hanı İlqar? İlqar səhvlər kursdadılar. Mütləq. Alim amma, alim yatıb elə bil, hə? Yox, bu da. Xalq sevgisidir bu. Mən bu sevgini əziyyətlə qazanmışam. Alim, necəsən? Sağ ol, Elcan, sən necəsən? Stul götür, otur. Yox, gedirəm indi. Gedirsən, yaxşı, burada ol. Alim hələ ki getmir, amma gedənimiz var. Bir nəfər səfərdədir. Dünən bilirsiniz də, tap gətirdə diplomat istədiyi əlaqələrimiz kifayət qədər uğurlu alınmadı. Amma bugün söz veriblər, mən elə-belə zarafat edirəm. Otur, gördün, götürdü, oturdu. Gördün, stulu götürdü, oturdu. Bax, bu, o vaxtı toylarda pul yığılan çımadanı görürsünüz. Babun içinə... O pul yığırdılar, mənim yadıma gəl, mən də balaca uşaq idim. Gedirdim toylara, o vaxt belə pulu atırdılar. Yerdən yığırdım, sonra bir dənə dayı çubuqla belə mənə balaca itələyirdi ki, qoy çamadana. Apardım hamısını, qoy diplomat, hə, qoy diplomata. Qoyurdum diplomata, qanım qaralırdı. Ha, eləyirdim o çubuqlu kişinin gözündən yayına. Amma arada 1-2 manat götürürdüm. İndi bax, bu diplomatdan kimdə evdə varsa, gətirib təhvil versin Əsmərə. Əsmər də ona gözəl bir hədiyə versin. İndi görək Əsmər özü haradadır. Bir əlaqə sağ... Ay Əsmər, uy! Nə yaxşı eşit... Ey can, axşamın xeyir. Axşamın xeyir olsun. Nə gözəl görünürsən, maşallah. Bura nə yaxşı yerdir. Çox sağ ol, təşəkkür edin. Biz hal-hazırda Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının qarşısındayıq. Ay maşallah. Həsən ağa göstərir hal-hazırda ərazini. Həsən ağa göstərir. Həsən ağa Turabov əvvəl oranın rəhbəriydi. Allah rəhmət eləsin bizim xalq artistimiz. İndi də Həsən ağa operator onu çəkir. Hə, bax, orada dayanırsınız. Deməli, tam mərkəzdə. Təsadüfi görürsünüz də. Hal-hazırda, hə, buradayıq, tam mərkəzdəyik. Əslində, yəni, ətrafı göstərməyə də çox elə ehtiyac yoxdur məncə. Artıq bildilər haradayıq. Valla, yenə göstərsəz pis olmaz da indi. Əziyyət də örsə bir balaca belə eləyərdi, yalandan da olsa. Deyim göstərsin. Hə, dedə göstərsin. Həsən ağa, zəhmət olmasa bir dənə ətrafı göstər.
hamını yığmışıq arka tərəfə ki, səs-küy eləməyim. Deməli, Əsmər, bilirsən də biz diplomat çamadanlar var idi, o vaxt sənin yadına Bəli. Gəlməz. Pul yığmaq üçün. O vaxt üçün. Toylarda da istifadə olunurdu. Ay, soğudu, Əsmər də görüb onu. Bax, yox, onu... Eycan, niyə yadımda deyil, aramızda çox yaş fərqi yoxdur. Doğrudan, yaşlıymış ki, Əsmər. Yəqin mənə kompliment edir ki, sən də belə çox da qoca deyilsən. Eybi yox, ay Əsmər, indi ondan kim gətirsə, kim gətirsə, mütləq bizə xəbər ver. Gördüklər programın... bu hədiyə onları çatacaq. Bu hədiyə təqdim eləyəcəksən, programın da hansı dəqiqəsi olmasından asılı olmayaraq, biz qoşulacaq sənə. Başda, oldu. Əsmər alqışlayaq. Çox sağ ol, Əsmər, təşəkkür edirəm. Deməli, bizim qaynar WhatsApp ünvanımız 055-214-0106. Əgər siz də nəsə yazıb göndərmək istəyirsinizsə, qonaqlarımıza suallar, maraqlı fikirlər bizlə bölüşmək istəyirsinizsə, bir daha xatırladıram, 055-214-0106 bu sizin ixtiyarınızdadır. Elə indidən götürün, yazın telefonunuza da, birdən nəsə işiniz olar bizlə, nəsə demək istəyirsiniz program gedişatında, çox gözəl. TikTok və Instagram ünvanlarımız El Altdan Xət Canlı, orada mütləq takibatın ən son videoları biz də orada paylaşırıq, belə maraqlı videolarımız olur. İndi istəyirəm qonaqlarımı dəvət edim. Həm biraz mən özüm çox danışıram, öz səsim sonra öz başıma düşür. Biri var maraqlı səs ola, adam otura qulaq asa. Aha, mən bilirəm ki, çox da o deyil. Səsim çox da o deyil. Ona görə istəyirəm ilk qonağımızı dəvət edim. Dünəndən anonslarımızda görürsünüz. Bugün də özünü burada canlı görəcəksiniz. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru. Bizdən, mənlə, bax, iki filmdə şəxsən, bax, iki filmdə biz bir yerdə çəkilmiş, çox istedadlı insandır. Elşən Hacı Babayev El Canlıya gəlir, dostlar! Tamam, Elşən, xoş gördük sən, əzizim. Xoş gördük, əziz tamaşaçılar. Mən də ATV-nin tamaşaçılarını salamlayıram. Və buradakı tamaşaçıları salamlayıram. Sənə də veriliş və uğurlar arzulayıram. Çox sağ olun. Elşən, bir rəhdən alqışlayaq, əyləşdim burada. Rahat, rahat. Bu günləri maraqlı olacaq. Elşən, bildiniz də oğlan evində isi var idi. Odur da, baba. İsi nəcürsən? Yaxşıyam. Xeyli xubsan, hə, maşallah. Xeyli xubam, yaxşıyam. Gəlmişəm, sənə veriliş olab, yaxşı olmuşam. Bu qardaş yeməyi pişirir burada. Neyini bu? Yerdən tatlı zarafatlar eləmiyim də xaş edir. Hələ ki, mebelləri tam gəlməyib. Bu da başqa veriş olacaq əslində. Bu ayrıdır. Nə əl gəlsin, bağış, sağ özür istəyirəm. Ətraflı danışacaq qardaş barədir. Gedişatda biləcəksən qardaşda nə iş görür orada. Mütləq biləcəksən. Və istəyirəm növbəti qonağımızı da dəvət edim. Hazırsınızsa, təbii ki, El Canlıda ilk dəfə görürsünüz. Gözəl bir xanım, illərdir dəyişməyən gözəllik. Kim? Bəli, bəli, bəli. Rahidə Baxışova El Canlıdadır, dostlar!
Rahidə Baxışova. Öpürəm sizi, çok sağ olun, var olun, çok sağ olun. Necəsiz? Əla. Maşallah. Maşallah, gününüz olsun. Burada sizi canlı izleyir, bizi ATV kanalında dostlarımız. Burada değil canlı beni, izleyirler. Salamlayıram, bizi efirden izleyen tamaşaçıları salamlayıram. Burada eleşen qonaqlarımızı salamlayıram. Xeyirli olsun. Çok sağ olun. Əla olacaq. İnşallah. Siz olan yerdə mühteşemlik var. Ne güzel. Ama yəqin ki, he? Bugünkü verilişin dadı qalacaq da məndə, hə? 100%. Hə, yaxşı məndə. Sevgi ilə ayrılacağam da buradan. Hə. Biz sizi çünki sevirik. Mən də çox sağ olun. Buradan yaxından nə gözəldir, hörmət tamaşasındayım. Çox sağ olun. Gəlin əyləşin. Gəlin əyləşin. Sevgi ilə ayrılmaq yaxşıydı, hə? Mən də istəyirəm onu. Deməli 214-01-06 bizim WhatsApp-ımızı bilirsiniz. Yazır sonra maraqlı suallar. Bax bu gözəl qonaqlarımıza. Bugün, belə sizə deyim, əhval-ruhiyyə məndə də gözəldir. Qonaqlarımızda da gözəldir, özləri də gözəldir. Siz də gülürsünüz. Nəsə başqa şeyə gülürsünüz, bilmirəm nəyə gülürsünüz. Sizdə də yaxşıdır. Düşünürəm ki, program gedişatında daha da yüksələcək əhvəliniz. Aha, maşallah, indi başladılar yazmağa. Hədiyə mənə göndər. Hələ bir hədiyə sözü işlətdim mi, mən sizə də hədiyə göndərim. Qoy bir bismillah eləyək, bir başlayaq görək nə yazırlar, nə pozurlar. Sonra da hədiyələrdən danışarıq. Dedim ki, suallarınız varsa Elşən Hacıbabayevə də yazın göndərin, Rahidə xanım Baxışovaya da yazın göndərin. İndi qoy hələ bir soruşum, bu sualları sonra oxuyarıq. Bir görək necəsiniz? Çox yaxşıyam Elcan. Haralardasınız? Mən elə buralardayam. Doğrudan? Aha. Konsertlər, toylar, şov programları belə belə işləyirəm. Bəli, var, işləyirəm bəli. Biraz elə bil televizorlarda az görürəm sizi. Yox, efirlərə çıxıram, indi yaydı da. Yaya görə yaydı, az aha, amma mən bu verilişi də gəlmək istəmirdim, deyirdim. İstidi, amma Şahin dedi ki, yox, sən gəl, çox qəşəng verilişdir. Mən belə minnət qoyan olmamışdı burada. Şahin də dostumuzdur, onun sözün yerə salmadım. Xətirə əzizdir, çox sağ olun, mən sizə minnətdaram dəvət üçün. Doğrudan da veriliş çox gözəl, təzə başlayıb, amma qəşəng sorağı eşidirəm, çox qəşəngdir. Yox da, indi biz bir nömrəyik də, gecə şovusu yox da, bizdə... Gedin, o reyting deyirsiniz, nə deyirsiniz, açın orada baxın. Orada da, maşallah olsun. Sən üzərliyi həmişə orada saxla. Həmişə, üzərliyi saxla orada. Hər dəfə belə danışıram, sonra görürəm ki, növbət həftə yenə düşdür. Üzərliyi yandıra bilmirik, qazın şlangını ora çəkiblər. Buz verir. Yandırmağa yer yoxdur. Elşən Hacıbabayev. Bəli. Deməli, sizə bir yaxşı xəbər deyim. Elşənin bu yaxınlarda bir övladı dünyaya gəldi. Bəli. Biz əslində Elşən Hacıbabayevi keçən həftə nəzərdə tutmuşduq. Allah saxlasın. Programımızda olsun. Böyük oğlan olsun. Elə əməkdaşlarımız zəng vurublar. Elşən deyib, valla xəstəxanadayım, indi təzə uşağım oldu. İstəyir uşaqla gəlim. Deyiblər, yoxdan övbəli. Oğlun oldu inşallah. Qızım. Qızın oldu. Qızım oldu bir təzdən. Bu ikinci qızım. İkinci qızdır, bəli. Ay maşallah. 14 ildən sonra ikinci qızımdır. Böyük qızımın 14 yaşı var, bu da balaca. Ay maşallah. Allah bütün balaları, cəmi balaları saxlasın. Allah saxlasın. Bu möhtəşəm istidə. Yaxşıdır. Allah olmayanlar. Qatın mən səni, qatın tutun mən səni, şəkərə qatın mən səni, axşam baban gələndə önünə atın mən səni, axşam baban gələndə önünə atın mən səni. Doğrudan bu yaxşı hissdir. Allah bütün arzusunda olanlara amin. İndi kim övlad istəyirsə qismət eləsin. Mən, məsələn, sevinirəm ətrafında belə insanların, övladları dünyaya gəlir. Allah sizə qismət eləsin inşallah. Amin, hamımızı, kim arzusundadır, hamısına qismət eləsin. Amin. Elşən də biraz bilirsiniz, baxmayın, teatr aktyoru, kinolarda çəkir, biraz ailə canlı adamdır. Yəni, ən yaxşı işin yüzün ortasında qoyar hamını, götürər ailəni, gedər istirahətə. Elşən, Elşən belə adamdır. Eləyə bilər. Eləyə bilər. Amma indi yay sizdə də yaydı da, teatrlarda iş yoxdur mən bilən, yoxsa var? Demək olar ki, bitdi. Tamaşalar sezonu artıq bitibdir. Məşqlər gedir hal-hazırda. Onlar da bitmək üzrədir, artıq məzuniyyətə çıxırıq. Məzuniyyətə. İnşallah sentyabr ayından yeni mövsümə başlayacaq. Maşallah. Arazın İnşallah. Otayından Rahidə xanıma salamlar. Fərzad, Cənubi Azəri soydaşı, bizim Azərbaycanımızda yazır. Salam Elcan adaşıma deyin, Allah oğul payı versin inşallah, adım Elşəndir. Amin. Olmayanlara. Qız da yaxşıdır. Ucar rayon Bərkşad kəndindən salam deyirlər. Burada deyin ki, bilsinlər, inanmırlar ki, verilişiniz canlıdır.
Bax bunu yazan telefon nömrəsinin axırı nədir? 7961. O sizi aldatmır. Həqiqətən də canlı baxırsınız verilişə. Kanal sıraya Allah haqqı canlı. Rahidə xanıma bir sualımız var. Deyir, yeni günəşli qəsəbəsi adı gələndə nəyi xatırlıyorsunuz? Orada yaşamışsınız. Yox, Günəşlidə yox. Əhmədlidə bir neçə il yaşamışam uşaq vaxtı. Əhmədliymiş, səhv salmış. Bəlkə indi dəyişiblər, yeni Günəşli ediblər oranı, bilmirsiniz. Yasamal da olub, səhv eləmirəm. Hə, Yasamal olub. Kiraya qalırsınız. Yox, yox, illərdir, yox, yox. Yox, o vaxtı qohumumuzun evi idi. Hə. Öz evimiz təmirə görə hə, biz getdik qaldı qohumumuzun evində bir neçə müddət. Gənclik tərəfdə də qalmışsınız, aynı sultan. Həmələ hər yerdə qalmışam. O bir lətfə var, deyir, atam bu nazirlikdə işləyir, sonra deyir... Yox, gənclikdə mənim rəfiqəm yaşayırdı, elə indi də yaşayır orada, bəli, onlara gedib gəlir. Yazırlar, bax, harada qalmışsınız, hamısı yazırlar bizə, sağ olsunlar. Eşən, görüm... Mənə yardı yaşadığımı yazmırlar, hə? Salam, reklamın mahnısı çox əla ideyadır. Görürsünüz, reklam mahnısını da bəyənirlər. Eşən harada qalır, heç onu tanımırlar. Salam, qonaqlarınızı salamlayır. Rahidə xanımı çox sevirik. Zəhmət olmasa, Əkbər xanıma deyərdiniz, Türkan qəsəbəsində də gəlsin. Bu, yəqin Əsməri demək istəyib, hə? Əkbər xanım. Elcan müəllim, inanmazdım, mesajımı oxuyasan, hamımız sevindik. Var olun, çox sağ olun. Qusar rayonundan yazırlar, Əni kəndindən. Masalı rayonundan bizə yazırlar. Dostlar, bizə indi deyir, Rahidə xanım həmşək kimi gözəldir. Sualım budur ki, bu gözəl paltarları neçə alır? Adam onun qiymətini deyər. Əslində, mən elə yeri gəlmişkən deyim ki, Səidə xanıma deyilərə təşəkkür edirəm. Çünki ekskluziv bu qeymi mənim üçün hazırlayıb, əl işləridir. Bildi ki, mən bu verilişə gəlib, burada giyinəcəm, çox sevindi. Səidə xanım tutundurdunuz. Mən minnətdarlığımı bildirirəm Səidə xanım sizə. Hə, bu paltarı almamışam, amma böyük əmək var, zəhmət var bu geyimdə. Hə, bildiniz ki, biraz bahalıdır, əl işidir də, o deyirlər, əl işidir. Əl işləri baha olur. Bu reklam deyil, ha, bunu kəsməsiniz. İndi Səidə xanım. Bir təşəkkür elədim, sadəcə tamaşaçı üçün. Hə, təşəkkür, amma reklam indi olacaq da, dedilər reklamları mahnısı yaxşıdır. Ona görə reklamlara keçirik. Sevmək nədir bilmədim Bu həyatı dadsız, duzsuz Yaşamağa vida Mən tanrı kimi Qismət yazan görmədim Səadəti göydə, yerdə Aramağa vida Aparıram yarı Gülünü baharımın Aparıram yarı Nurunu sarayımın Aparıram yar Yandırsın çırabını Ocağımı Gülsün yüzün alan veda Gurur yerim atan vida Benim yolum yar evine Hoşbəxtliyə çatan vida Uşaqlığım gençliğim Erkürlü günlerim Qayğısız o illerim Əzizlerim elim vida Gülsün yüzün alan vida Gurur yerim atan vida Benim yolum yar evine Hoşbəxtliyə çatan Uşaqlığım gençliğim, erkürlü günlerim, kaygısız o illerim, əzizlərim elim bir daha. Mən sənə qədər Bir qərara gəlmədim Bu həyatı durğun, durğun Yaşamağa vida Mən sənin kimi Dəyərlisin görmədim Həyatıma mən amara Aramağa vida Aparıram yarı
gülünü baharımı aparırım yarı. Nurunu sararımı aparırım yar. Yandırsın çırağını ocağımı. Gülsün güzel alan veda, gurur yerim atan vida. Benim yolum yar evine, hoşbehliğe çatan vida. Uşaklığım gençliğim, her külünü günlerim. Kaygısız o ellerim, ensizlerim elim vida. Gülsün güzel alan vida, gurur yerim atan vida. Benim yolum yar evine, hoşbehliğe çatan vida. Uşaklığım gençliğim, külünü günleri, kaygısız o illeri, esizleri benim vida. Gülsün üzün alan vida. Çok sağ olun. Çok teşekkür ederim. Bu güzel ifanıza göre Murat Zeynal, ha? Değil, Murat Zeynal. Zeynal. Teşekkür ederim, tebrik ederim sizi bu güzel ifanıza göre. Çok sağ olun, çok minnettarım. Minnettarız. Hoş karşılama için dinlediğinize göre de çok sağ olun. Minnettarız. Təbrik edirik. Mahnının da musiqisi, sözləri Muradındır. Murad, Muradın yazdığı mahnılar hitdir də. Yəni çox ifaçılar var ki, bu təzə yazılıb da, indi olacaq da, olacaq da. Çünki biz bunu toy məclislərində də olub ki, Muradla ifa eləmişik. Deməli, Muradın çox gözəl yazdığı mahnılar var da. Məsələn, Gülistan xanım təşəkkür oxuyub. Bəlkə bilmirsinizsə, deyim. Təşəkkür. Təşəkkür. Siz Aynur xanım burada əyləşmişsiniz. Ha, ha, sən danışırdın sənə. Siz onun siyasını əlindən aldınız, dediniz ki, Murad çox... Bu mikrofonla danışın. Eşidirmeyin. Aha. Bunu. Geçən səfər Aynur Dadaşova gəlmişdi qona. Bu oxumaq üçün də. Ha, ha, buyurun. Təşəkkür etdi iki dəfə, üç dəfə. Siz dediniz ki, nə olub, nə qədər daha təşəkkür? Hə, pulsuz idi mahnıda. Ona da pulsuz vermişdin. Siz də götürdünüz siyahını. Belə dön, belə dön, səni görsünlər. Hamı kürəyinə baxır. Gah adını çəkirlər, gah kürəyini görürlər. Hə, deməli... Siz də dediniz ki, ay Murad, götürdünüz siyahını. Ay Murad, çox sağ ol, ay Sənan, çox sağ ol. Mən də dedim, gəlim əlinizi sizin şəxsən burada sıxır. Çox təşəkkür edirəm. Minnətdarım Murad. Yenə görüşərik inşallah. Var ol Nəzim. Şad olduq sizə. Sağ ol, gəldiyin üçün minnətdaram. Sağ ol Murad. Gördünüz, axır göstərdim sizə. Murad Zeynal bu adamdır. Deməli Rahidə xanım, Aynur Dadaşova burada yazırlar ona vərəqə hər dəqiqə oxuyur adları. Dedim ki, mahnını pulsuz veriblərsə, ver mən, sən düz oxumursan da adını. Murad sağ olsun, öz sevdiyi ifaçılar var ki, ona hədiyə eləyir. Yəni biz sənət adamları, bir çox bəstəkarlar bizə mahnılarını hədiyə eləyiblər də ki, yəni siz oxuyasınız. Olub belə. Bəli, bəli, olub. Onun da hədiyədir, mahnı da hədiyədir. Maşallah, çox sağ ol. Donum da hədiyədir, hə, mən hədiyələri sevirəm. Zərləri zadı hamısı qopmuşdu. Adı nə idi? Səidə qız göz dəydi paltarına. Daha sonra demərsən, özü də bizim əməkdaşlar. Yaxşı, yaxşı bitdi amma. Hə, yaxşı bitib. İndi Əsmər də deyir, hazırda o diplomat çamadanı da gətirən var ora. Diplomatı gətirən var. Görək kimdir. Zəhmət olmasa bir qoşun onu görək, Əsməri görək. Akademik Milli, hə, teatrın qabağındadır. Əsmər. Eycan, axşamı xeyir bir daha. Axşamın xeyri olsun, qızım. Buyur, görüm, hə. Kim gəlib, de, görüm amma nə vaxtdır. Amma bura əlində bir dənə qara çamadan gəlmişdi, amma birinci xanım gəldi. Gəlin, zəhmət olmasa. Xanım? Çama, bəli. Diplomat. Axşamınız xeyir olsun, Fatma xanımdır. Bəli, Elcan bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Qonaqlarınızı gözləmədim, bilmədim kimdir. Qonaqlarınızı da salamlayıram, Alim bəy də salamlayıram. Musiqiçiləriniz də, tamaşaçılarınız da canlı-canlı orada. Ofeliya xanım mənim 20 illik tanışımdır, ona da ayrı salam göndərim. Ay maşallah, çox sağ olun. Elcan, çamadanı göstərin. 5 dənə toyu yola verib. 5 dənə toyu yola verib. Ay maşallah, 5 toyun pulu olub onun içində.
Gör içinde pul zat kalmıyor vay aşkına. Elzan Bey'e 1-2 mart verirdim, deyir o vaxt mənə koymurdular. Ama mən tələsliyimə göre onları unuttum. 1-2 mart neyin yerdin? Seydin neyin mənə pul vermir? Elzan Bey, mən yani ki o hədiyə üçün, hədiyənin böyük ikisi olmaz. Mən bura bugün hədiyə üçün yox, sadəcə olaraq niyyət eləmişdim dünəndən. Ay demiştim məhləmizdə olsa, yani mən Əsmər xanım gələn mütləq gedib görüşəcəyim. Yoldaşımı göndərdim, gəlmədi. Mənə dedi ki, dur get. Mən niyə də gəlməyim ki, bu diplomat var, xeyir işlərin yaraşıq olub həmişə. Bantiki də heç vaxt açmıram üstündə. Eycək, bu çamadana xanım da yenə var ha evdə. Allah sizi qorusun, həmişə niyyətinizə çatdırsın, ay gözəl xanım. Əsmər, mütləq hədiyəni təqdim et xanıma. Təbrik edirik. Buyurun hədiyənizi. Sağ olun. Təbrik edirik sizi. Bir də bildirin ki, hər gün Elcanlıya baxsınlar, 4 gün baxsınlar. 5-6 bazar bir istirahat edin. Hər gün Elcanlıya da baxıram, hər gün də izləyirəm. Sağ olun, öpürük sizi. Çox sağ olun. Görürsünüz, hər gün... Müxtəlif ərazilərdə, fərqi yoxdur. Hara istəyirsiniz, Əsmər getsin. Bax, bizə belə tamaşaçılar baxırlar, yaxınlaşırlar və biz də onlara hədiyə təqdim edirik. İndi bugün o köhnə toylarda qoydular, pul çamadana. Siz ona hədiyə verdiniz. Hə, biz ona hədiyə verdik, biz hədiyəsi, də almadıq o, diplomatı da almadıq. Nə hədiyəsi? Nə hədiyə idi? Nə idi o? Ət çəkən idi, nə idi? Fen. Fen. Bahalı şeylər, da elə belə ucuzlu şeylər yox, hər gün. Bir dənə çamadan göstərsən, verirlər. Bir dənə çamadanı göstər, oradan da hədiyəni götür, get. Heç belə veriliş var, heç kim eləmir. Yoxdur, yoxdur, yoxdur. Özdə bizə hər yerdən baxırlar. İndi baxın, bizim bu WhatsApp ünvanımıza nə qədər mesajlar gəlir. Bu dəqiqə İranın Parsabad şəhərindən yazdılar bu dəqiqə. Sizə 63 dəfə yazıb qardaş, maşallah. Allah qorusun, bir dəfə yazdın, gördüm. Çox güzəl şovdur. Fərzad Fərəci mənə də deyir, salam göndərin. Onlar da bizim azərbaycanlarımız. Biz də sizi salamlayırıq. Bizim indi əziz dostlarımız bizi izləyirlər. İslam Ağayev bizi izləyir. Bizim ARB kanalının əməkdaşlarıdır, rəhbər və şəhəri şəhəslərdir. Bizim öz kanalımızın əməkdaşları Fariz Əliyev bizi izləyirlər. Hal-hazırda bizə baxırlar. Və orada indi deyirlər ki, siz orada böyük şov eləyirsiniz. Biz də burada böyük şov içində, böyük əyləncə içində baxırıq sizin şovunu izləyirik. Fariz bilirsiniz də, siz tanıyırsınız. Bəli, bəli. Senaristimiz. Fariz Əliyev, müxtəlif, nə, 30-dan çox filmin müəllifi. Bəli. O filmi sən tanıyırsan da. Fariz Promoy birbaşa qardaşdır da o, yəni onun yazdığı filmlərdə biz nə qədər oynamışıq. Elə filmlərdən demişkən, son dönənlər filmi baxmışsınız yəqin, kinoteatrda izləmişsiniz. Kim ki izləyə bilməyibsə kinoteatrda, Metaflix-də izləyə biləcək. Metaflix Azərbaycanın ilk yayın platformasıdır. Metaflix haqqında sizə məlumat verim. Deməli, dünyada ən son çəkilən filmləri də Metaflix-də izləyə bilərsiniz. 4 dildə izləyə bilərsiniz. App Store-dan və Google Play-dən yükləyirsiniz öz telefonunuza. Belə yatanda da o təzə belə çıxıb. Taxın oradan telefona, qoyun belə filmlərə rahat istədiyiniz dildə baxın və indi görürsünüz ekranlarda da bizim son çəkildiyimiz Dönənlər filmi də Metaflix-də var. Böyük sevgi ilə qarşılanır. Kinoteatrlarda da böyük sevgi ilə qarşılanmışdı. Hal-hazırda da Metaflix-də böyük sevgi ilə qarşılanır. Bundan əlavə bu şəhərdən 8 mart konserti də artıq Metaflix-də var. Yəni öz milli yayın platformamızdır. Aylığı da çox baha deyil. Elə illik abunə alın, bir il qalsın telefonunuzda. Nə vaxt istəyirsiniz, təzə nə görmək istəyirsiniz, girin baxın. Çünki məsələ Metaflix platformanın özü üçün də maraqlı işlər, maraqlı verilişlər və belə deyək, filmlər çəkilir. Çox təşəkkür edirəm, bu barədə məlumat verdim. İndi isə maraqlı suallardan biraz tez-tez səsləndirim mi sizin üçün? Hazırsınız? Hə, bir də bura mənə yazıblar indi. Deməli, bizim efir rejissorumuz var, hansı ki bizi efirdə oturan rejissorumuz var, Zaur bəy. Onun həyat yoldaşı Nigar xanımın da ad günüdür, artıq indi birazdan ad günüdür, sabah. Onu Zaur bəy özü də təbrik edir, bir də oğlu Nicat təbrik edirlər. Nigar xanım, biz də sizi təbrik edirik. Bax, indi kişi işlədi də, burada bizim əziyyətimizi çəkir. Heyf ki, ad günü, bax, keçən saatdə yanınızda ola bilmir. İndi çalışarıq, biz də tez bitirək, gəlsin evə də. Çox sıxmayın, yaxşı mı? Və indi istəyirəm, biraz belə sualların maraqlarından seçdik də, onlardan səsləndirin. Bu, 055-214-01-06 zəng vurmaq üçün deyil, hörmətli bizi izləyənlər. Elə yazsanız, bura kifayətdir. Və indi görək nə suallar. Demirsiniz ki... Yəqin ki, Rahidə xanım sizə yazıb. Hə, Rahidə xanım. Nə demiş? Demirsiniz ki, bəzən bəstəkarlar mənə bayağı mahnı göndərir, oxumuram. Belə pis çıxmasın. Siz oxumursunuz, başqa müğənni oxuyub partladır. Sonra toyda məcbur o mahnını sifariş verirlər, oxumalı olursunuz. Olmaz ki, elə birincidən təklifi qəbul edib oxuyasınız. Nə uzunuz sizə bir söz deyim, Elcan.
Mən indi özüm bir ki bəstəkar var. Deyirəm ki mənə elə mahnılar ver, elə siz deyən kimi. Daha neyim oxuyum cəmaat, əgər insanlar belə mahnıları dinləyirsə, dinləmək istəyirsə, elə mahnılar oxuyaq da. Mən illərdir səhnədəyəm, həmişə çalışmışam ki daha keyfiyyətli mahnılar oxuyum. Çox bəstəkarların, gözəl bəstəkarların mahnılarını ifa eləmişəm. Xanım İsmail qızı, Tahir Əkbər kimi, Allah rəhmət eləsin, çox cavanlardandır. Amma indi artıq özüm deyirəm ki, siz mənə elə mahnılar verin ki, yəni bu dəqiqə... gündəm olsun da. Hə, gündəm olsun. Ebi yox, bəli. 3 ay olsun, popüler olsun. Olsun da sonra... bəli, onların müddəti azdır, amma olsun. Onsuz da yaşlaşanda karifey olasınız. Hə? Elə olmur. Yaşlaşanda karifey olmur adam. Deməli, Elşən Hacıbəbəyev. Bu mənə belə yazıb başlayıb sualı ki, mən oxuyum. Oğlan evi filmində oğru rolunu gözəl canlandırmışsınız. Heç həyatda oğurluq etmişsiniz. Deyin, tutub aparsınlar sizi. Aç danış. Dəndiyiniz 102-yə zəng eləsində mən yavaş-yavaş başlayayım da. Elə verilişin axırına qədər narahat olayım. Yavaş-yavaş götürüb aparsınlar. Çox oğurluqlar eləmişəm. Söhbəti belə başlayırdı. O avtobusda birinin cibinə girmişdin. O hansı əhvalatı idi? O avtobusda... Olmuyor belə şey. Zarafat edir. Sumqayıt avtobusunda variantlarımız vardı çoxlu. Misalsın, şofer qışqırdı, kimin cibində pul varsa gizlətsin. Hamı belə-belə eləyirdi. Kimin pulu aradadır bilirdim. Kimi götürürdüm. İşlə məşğuldum. Aa, görün ha, deyir deməli, sürücü qışqırır kimin pulu aradadır, hamı əlin pulun üstünə qoyur. Doğrun gəlb aparalım. Bilmədən yandırdıq Eşəni. Söy, getdim. Eşəni aparacaqlar. Siz belə də onda bir mahnı edərsiniz də, polismen saxlan məni edərsiniz. O mahnı oxuyarsınız. Deməli, Samirə 400 manat, Nəzakət xalanın qonşusu, Sveta xala 28 manat oğluna şalvar götürdü. Bu nə sualdır? Tahir 130 manat. Sual da öyle, kimsə dərdin yazır. Deyən axırı nəyim, mən alverçiyəm, nisiyələri bura yazıram. Çünki siz cavab yazmırsınız, boş qalsın, üzürlü sayın. Rahidə xanımın əyninə yaxşı paltarlarım var, soruş gör istəmir. Necə? Rahidə xanımın əyninədir, yaxşı paltarlarım var, soruş gör istəmir. Yaxşıdır, paltarlar var, istəmirsiniz. Paltar, deyir ki, mən alverçiyəm, bura yazır. Alverçiyəm bir paltarım var. Mal vırıb təzə. Mən indi sizin nömrənizi indi təqdim eləyərəm proqramdan sonra. Deməli... Bir müddət... Kişi paltarları yoxdur. Hə? Kişi paltarları yoxdur. Xanım, kişi paltarları da varsa şəkilini atın. Deməli, Elşən Hacıbəbəyev, ay Allah, nə qədər zəng vurdunuz proqramımıza. Bir müsahibənizdə demişsiniz Rahidə xanım ki, üçüncü dəfə ailə qura bilmərəm. Demişsiniz belə şey? Yox, bilirsiniz necə? Yəni, istəmərəm də ailə həyatı qurma, amma... Yəni, bəzən olur, insanlar deyir ki, mən bunu belə eləmərəm, olmaz... Dediyi halda illər keçir, doğrudan da olmaz dediyi şeyi yaşayır. İstəmərsiniz sadəcə. Mən sadəcə istəmərəm, amma yəni qismətdə deyilən bir şey var. Amma sualı başqa cürdür, sualın ardı var. Yazır ki, bu necə olur? İki dəfə səhv evlənib bloka düşmüşsünüz, üçüncü dəfə. O kartlarda olur da məmnunə. Uşaq olmuşam, seçimlərim səhv olur. Seçimlər də səhv olur. Çalışın. Bəlkə də buna heç səhv də belə deməyim, yəni qismət deyək də. Deməli, burnunuzun ucunu kəstirmişsiniz, burnunuzun ucundan o tərəfi görə bilmədiyinizə görə etmişsiniz bunu. Özüm Arxangelskdə yaşayıram, burada 3 dənə meyvə ambarım var. Bu zarafatıma gülsəniz, sizi necə lazımdır görəcəm. Heç də gülməli deyil. Amma mən gülməli. Arxangelsk, xoşum gəldi. Mənim oğlum oğlan ev filmində sizə baxdı, Eşən, sizə deyir. Baxıb. Dedi, çox istedadlı adamdır, mən də onun kimi olacam. Elə bildim, aktorluğu deyirsən, demə oğurluğu deyirmiş. Oğurluğu deyirmiş. 120 baş mal oğurladı. Özünüzü günahkar hesab edirsiniz. Nə uğramış ha? O gedib, uşaq gedib 120 baş malı örüşdən uğrayıb, gətirib salıb əyətə. Deyir, siz özünüzü günahkar hesab edirsiniz. Uğrayıb, mən özümü günahkar hesab edirəm. Yoxsa başlıqda bilmirəm. Polis darəsində sizi. Mən buradan çıxmayacam, deyəcə, evə zada yedməyəcəm. Sizi iliştirmək üçün zərbə. Deməli, çoxlu-çoxlu SMS-lər yazırsınız, dostlar. Bax, bir-bir görüm, Elşəndən 40 dəfə yazıblar. Elşəndən, ay da, görəmirəm, soruşa bilərsiniz. Orada maraqlı veriliş. Haa, hamısı qarışdı. Bütün nəyi oxumaq istəyirdim, hamısı qarışdı. Deməli, gəlin bir şey deyim sizə. Bizim nə qədər vaxtımız var? Vaxtımız da qutardı.
Yəni veriliş bitir. Yox, veriliş bitmir. Yəni indi biz reklama keçəcəyik. İstəyir yox, tələsməyin. Ay Allah, reklam deyən kimi də bunlar götürürlər. Yox, dostlar, nəyi demək istəyirəm? Suallar çoxdur. Baxın orada görün, artıq mini keçir sualların sayı. Nəzərə alın ki, mən onların hamısını bir-bir proqram gedə-gedə canlı-canlı oxuya bilmirəm. Amma indi salam göndərirlər, haralardan salamlar göndərirlər, onları sizə çatdırmaq istəyirəm. Çox böyük sevgilərini bildirirlər sizə. Sağ olsunlar. İndi sağ olsunlar, hədə baxın. Yayın istisində. Yayın istisində elə televizora baxmaq lazımdır. Çünki biz isti yayında efirdəyik. Samavar çayı qəşəng. 30 televizora baxırsan. Hə, 38 dərəcə istidə bir 40 dərəcə də samavar çayını içirsən. Əslində çox yaxşı vaxtda veriliş gedir ki, belə çox adam yəni rahatlıqla axşam vaxtı. Dediyiniz sözü həmişə təksib eləyib. Fikir verirsiniz. İstə deyir ki, baxmırlar. Sonra deyir. Kim deyir? Kim təksib? Siz dediniz baxmırlar. Yox, dedim yayın istisində. Sonra yadıma düşdü ki, axşam. Onda mən fikirli oldum. Siz niyə görə mənə? Rahidə xanım. Sataşmayın da. Ailəmə görə hamınızdan üzr istəyirəm. Hamıdan. Burada kim var üzr? Sizdən də üzr istəyirəm. Eşən sizdən də. Mənim işim yoxdur. Ailəm. Eləmə də. Verilişdə yaxın. Olmur axı belə. Aa, deməli sizin işiniz bundan ibarətdir də. Siz verişəri hiss eləyə bilməmişsiniz. Ola bilər, ola bilər. Yaxşı, daha da dönək bura. Onu günorta vaxtı susuz saxlayırlar ki, axşam burada adamları sanxsın. Bu əslində çox dərin mənalı bir zarafat idi. Bu zarafatın axırı davaya keçməlidir. Mütləq ona görə gəlin belə eləyək. Yox, davə etmək yox, mehribanlıq. Biz indi reklam verək ki, bəlkə davə elədilər, nə bilək, hə? Şovdur da, qızışdırırım. Çox sağ olun, nə gözəl hekayəsiz.
Ne güzel mahnı. Yerine düştü ya. Aslında bu gül de yerine düştü. Bəli. Mən hər şeyi yeri yerində edirəm. Görürsünüz mü? Alkışları biraz gürültülü eləyək mi? Yorulmuşsunuz mu? Çok sağ olun. Minnettarım. Çok teşekkür ederim bu günler sizin için. Doğrudan bu günlere göre de xüsusi teşekkürüm var. 7 güle çok teşekkür eləmək istəyirəm. Hər gün bizim programımızı unutmurlar. Şəhərin mərkəzində Puşkin küçəsi 10 ünvanında yerləşən 7 gül mağazası bizim əziz dostlarımız çox sağ olsunlar. Xüsusi diqqətlə yanaşırlar bizim programımıza. Əlaqə telefonlarında görürsünüz. Öpürəm 7 gül komandasını. Çox sağ olun. Və mahnınızdakı çox yaxşı, çox xoşuma geldi. Çox gözəl mahnıdır. Sözləri Orxan Mürvətli yazıb, musiqisini Elmir Qasımov yazıb. Onu bilmədim. Razıyam. Çox sevilir. Son zamanlar hansı verilişə gedirəm. Çox qəşəng. Sözləri maraqlıdır. Buna bir video çəkib qoyacağım Instagrama. Bir dənə razı deyiləm mahnısı çıxarsın. Bu mahnını da təksib eləsin. Gözdə söhbət edik. Mən də daha çox. İlk oxuduğum mahnında müəlliflərin qeyd eləyim ki, ilk oxuduğum eşq mahnısının musiqisi Ayten Hanım Nura məxsusdur. Sözlərində bizim dostumuz Pərviz Bülbülə yazıb. Doğru, teşekkür edirəm. Bəli, eşk. Pərviz Bülbülə də deyəndə ancaq eşk yaratışır. Eşk. Nə gözəl eşk. Buradan hamınızı salamlayıram. Kim ki indi programımıza baxır, onları bir daha salamlayıram. İndi maraqlı bir oyunumuz var. Elşən Hacıbabayev peşəkar aktördür, bilirsiniz. Özdə elə belə aktör deyil. Görün, indi biz nə sınaq burada hazırlamışıq. Təzə oyundur, ilk dəfə görürsünüz. Gəlsin masamız, meydana gəlsin. Burada nə var? Alqışlarla Elşən Hacıbabayevi dəvət edirəm bura. Və Alim Cəfəri də dəvət edirəm bura. Alim, sən də gəl bura. Deymə. Hələ tələsmə. Deməli, bizim Elcanlı Instagram səhifəsinin hekayə bölümünə, story-ə indi girin hamınız. Telefonlarınız əlinizdədir. Girin, baxın. Mənə kim göstərir? Hə, siz göstərsiniz. Girin ora, baxın. İndi deməli, burada iki qaşıq var, görürsünüz. Gəlib göstərə bilirsən, ağa. Gəl göstər bunları. Deməli, bir qaşıqda şəkər var, bir qaşıqda duz var. Hər iki bizim dostumuz dadacaqlar, amma hər ikisi belə üz ifadəsi etməlidir ki, güya duzu daddılar. Və məhz Instagram hekayə bölümündə siz adlarını da yazmışıq. Elşən Hacıbabayev, Alim Cəfər görürsünüz. Bir dəqiqə ərzində tez səs verəcəksiniz. Görək kimə daha çox inandılar. Kim daha çox inandıra bildi. Sonra mən deyəcəm sizə əslində kim duzu dadmışdı, kim şəkəri dadmışdı. Başlayaq birinci Elşən Hacıbabayevdən. Buyurun, götürün o qaşığı dadın. İndi mən bunu duz kimi. Belə dadınız. İndi Alim Cəfər. Elşənin duz ifadəsi belədir. Ay, düz əməlli də yerə tölmə. Dava düşəcək. Gün orta susuz saxlayırsınız, axşam duz verirsiniz. Bu yoldan tapdığı zarafatları eləmədə xaş eləyim. Aha. Dadınız. Siz bilmədiniz ki, hansı duzdur, hansı şəkərdir. Bilmədiniz. İndi zəhmət olmasa hekayə bölümünü paylaşmışsınız artıq. İndi bax, bir dəqiqədən sonra, bir musiqi bir dəqiqədən sonra göstərirəm hekayə bölümündə ən çox faizdən kimə inanıblar. Tələsməyin. Təşəkkür edirəm. İndi Instagram ünvanımızda
Neçə nəfər iştirak etdi bu bir dəqiqədə bizim səs vermədə? 350. Elə hamın telefonu əlində imiş ki. Bələdiyyə seçkiləri deyil, bu 350. Ha? İndi səs faizini göstərin zəhmət olmasa. Hə, efirə verə biləcəksiniz onu, ya buradan göstərim. Aha, hazırlayırlar orada. Deməli, görək tamaşaçılar kimə daha çox inandılar ki, sağlam olun. Duzu siz yemişsiniz elə. Tamaşaçımız Asqır, orada istiot verdilər, ona görə dedim sağlam olun. Artıq hazırdır, monitora verirsiniz, burada göstərirsiniz. Verirsiniz ona. Monitora verirlər, indi səs faizi ilə görəcəksiniz ki, ən çox kimə inandılar. Əslində, hər ikisi peşəkarlıq nümayiş etdirdilər. Duzu dadan da duz kimi datdı, şəkəri dadan da duz kimi datdı. İndi görəcəyik. Ulduz. Son səs faizləri gəlsin ekrana, nəhayət. Yevlaqdan səs gözləyirəm. Kimə inandılar? Ya, inanmayıblar elə. Texniki işlər gedir orada. Heç kimə inanmayıblar. Bütün biletənlər sayılır. Aha, hələ ki 33% alimə inanıblar. Niyə hələ? 67% Elşən Hacıbaba evə inanıblar. Hələ ki 50-50-yə qalxdı. Fikir versən. Bu necə oldu 50-50-yə qalxdı? Namun. Bitirək məncə, sonlandıraq, son nəticə monitordadır. Elə ekranı da göstərin o nəticəni, xahiş edirəm. 48 Salih Elcanlı seçki dairəsindən. Ay, nə gəldi, efirdə danışma demişəm. Gətirin, səs faizlərini gətirin. Sonra deyirlər, verilişinizin səsi kəsilə-kəsilə gedir. Ta deyə bilmirəm ki, uşaq durur oradan. 67%. İndi mən sizə deyirəm. Əslində, kim duzu dadmışdı? Elə alim duzu dadmışdı. Elşən inandıra bilmədin. Ona görə hələ ki 1-0 alim öndədir. İndi bunları çəkirəm. Nə bilmək, yaxşı oynamadım. Mən 3 il əvvəl əqqabı çəkmək istəyirdim. Duzu yaxşı oynamadım. Bax, burada 2 su var. O suların birinin tərkibində spirt var. Biri isə sadəcə sudur. Hmm. Yaxından görürsünüz, görüntüdə heç nə bilinmir. Gəlib göstərə bilərsiniz. Biri sudur, birinin tərkibində spirt var. İndi hər ikisi içəcəklər. Çox yaxından göstərməsin ki, görək, profesionallar bilir. Profesionallar ayıra bilirlər. İndi zəhmət olmasa artıq bizim Elcanlı səhifənin hekayə bölümündə paylaşın. Birinci bu dəfə Alim Cəfər dadır. Diqqətlə baxın. Diqqətlə baxın. Sağ olun, dostlar. İndi isə Elşən Hacıbabayev dadır. Subala ağzın xeyir işində. Bundan inəmək ola. Artıq səs verməmiz gedir. Bir musiqidən sonra hesablayırıq faizləri. Bir dənə arası sənmişimdə o Danışmayın, inandırmayın. Hərəkətlə inandırırıq. Orada ad günü filmində olur. Hə! Xoşlayıram bu mahnını, hə, sizdə? Həmişə gəlir o səhnə gözünü. Eyni, bax, maşallah olsun sizə. Siz də o birəbir, o filmdə necə elədiniz, birəbir. Çox təşəkkür edirəm, Xtreo ansambri. Çağırın toylarınıza, sonra qoyun verilişimiz ansambrisiz. Hazırdır nəticələr. Nəticələr ekranda. Görək, kimə daha çox inandılar. Aha. Elşən Hacıbabayev, 71%.
71% deyir ki, Elşan su içdi. Baxıram. 40%. Elşan həqiqətən su içib. İnanmadılar sənə. Mən arağı su kimi içirəm, ona görə inanmırlar. İnanmadılar sənə. Valla. Gördüm bura. Gəlin. Artıq nəticə bəllidir. Artıq nəticə bəllidir. Həmişə bizə su verirlər çəklişdə, ona görə örgəşmiş yaraq. Bu sonuncudur. Bu sonuncudur. Deməli, dostlar, aha, burada iki toyuq budu var. Aha. Toyuq budlarından biri, hansısa biri çox acılıdır, hansısa biri acısızdır. Sadə acısızdır. İndi görək acılını, indi üz ifadələrini belə eləyəcəklər ki, görək ikisi də acılı dağıtdılar. Əslində, tapmalıq görək acılını kim dağıtdı. Birinci Elşən Hacıbaba. Acı yenəm. Elşən Hacıbaba evdən başlayırıq. Mən üzr istəyirəm hamıdan bağışlayım da. Axşam vaxt. Buyur, buyur. Niyə üzr istəyirsin? Münanlıyım o. Yox, rahat. Çörək versinlər istəyirsən. Mahım. Yaxşıdır. Deyilə, teatrın maaşı qalxdı. Bu, Elşən Hacıbaba evi idi. Acı yeməyi imitasiya elədi. İndi isə alim görək nə dadır. Su deyəm. Dəxtdir, verilişdən sonra yiyərsin. Deməli, nuş olsunu ifa eləyirik. Bir dəqiqə vaxtımız var. İnstagram səhifəmizin hekayə bölümünə girin. Səsləri verin. Nuş olsun, hamınıza nuş olsun. Xoş olsun, əhvalınız xoş olsun. Nuş olsun, hamınıza nuş olsun. Xoş olsun, əhvalınız xoş olsun. Xoş diləklər, saf arzular. Bir-birinə qovuşsunlar. Olsun. Siz üz ifadəsindən kimi düşündünüz ki, acılı yedi? Məsələn, Elşən acılı yedi. Siz belə fikirləşirsiniz. Bəs kim düşünür, alim acılı yedi? Eyni şey fikirlər. İki, siz üç nəfər düşünür, alim acılı yedi. Qalan hamı Elşən deyir. İndi görək, əgər düz tapsanız, kim acılı yedi və yaxud kim... Budun qalanını siz yersiniz. Su içdi və yaxud gördü, su içdi də belə oldu. Nəticələrimiz artıq hazırlanır. Aktivliyi göstərirlər bizim tamaşaçılar. Göstərmirlər. Göstərirlər. Göstərirlər, aktivdir tamaşaçılar. Elə başa düşürlər. Əsmər də gəldi, çatdı bura. Əsmər, xoş gəlmişsən. Deyəsən, çamadanı sənə veriblər. Xoşbəxt görünürsən. Hə, elə bil, pul dolu çamadanı Əsmərə veriblər. Ha, nəticələr artıq hazırdır, monitora gəlir. Əslində, bir şey deyim, 2-0 alim qalib gəlir. Üçüncünü elə belə elədim. Yəni, üçüncünü bir-bir olanda adətən eləyirlər. Mən elədim ki, bəlkə görüm, yenə inandılar. Ya inanmadılar, indi görək nəticələr nətər olur. O mahnı yaxşı idi, bilən onu deyək. Hə, nəticələr hazırdır. Kim acılı yedi? 73% düşünür Elşən Hacıbabayev yedi, 27% düşünür Alim Cəfər yedi. Burada qalib kim olur? Elşən Hacıbabayev olur. Əslində, Elşən acılı yemişdi. Acı idi o. Elə acı yemişdi. Doğrudan acı idi. Hə. Məndə də acı idi. Mən acını hiss eləmədim, burası da. Biz indi qarışdırdım mən. Əslində, qalib alim olmalıdır yenə. Hə, Elşən oldu qalib. 2-1. 2-1 də, inandırdım da. İnandırmışsan, amma əslində də acı yemiş də. Yox, acı yərə inandırıb, da sayılmıram. 2, hə, yox, o düzdə əslində. Hesab 2-1, hələ ki, alim olsun. Amma Elşən, mən səni təbrik edirəm. Çünki sən bizim qonağımızsan. Çox sağ olun, həlal olsun sizə. Hamımızı nətər, uşaqda bax, hamını yalladıb. Hədiyə yox. Budardır, gedəndə götürürsə. O budun öbürsünü verərsə. Bu dəfə hədiyəsi, bu da axşamın oyunu da öyle. Gəlib iki dənə yalandan oyun oynayıb, yığıb, qışdırıb aparasınız. Burada biraz çətin də oyunlarımız. Kimin feni qırılır, gedir oraya. Biz mahnının sözlərini dəyişə bildik Rahidə xanımın. Bəli, bəli. Hə? Hazırdır. Getir onu mənə zəhmət olmasa. Amma təksib eləməyin, ha, eynən o. Mahnının sözləri tam dəyişə
Sən mənə mahnısını ifa edəcəksiniz. Bilirsiniz o mahnını? Sən özün. Bilirsiniz. Real şansından istəyir. Verin mikrofonu. Bunu da zəhmət olmasa mənə verin. Mənə dedilər, qoy hələ hazırlayın bunu. Sonra siz gəlin. Rahidə xanımın bir məşhur mahnısı var, bilirsiniz. Sən öyrətdin sən mənə, harda düyün düşübdür. Sən öyrətdin. Alqışlarla Rahidə xanımı dəvət edirəm. Reşur, qardaş, Reşur. Sözlərini dəyişmişik. Kömək eləyim oxumağa. Yuyub təkərlərimi, bahalı disklərimi. Güzgüləri düzəltdin, bir paslı kəlbətinlə. Sən öyrətdin, sən mənə. Nömrə düşüb itibdir. Mexanika sürməyi sən öyrətdin sən mənə. Yaş gilə maşır təmit biz silməyi sən öyrətdin sən mənə. Sən öyrətdin sən. İlişir axı. Bir dənə təzdən eləyim bunu. Nə oldu hamınız həyəcanlandınız? Ver bunu. Bir, bir. Qoy bunu yandırım. Bir, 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 bir. Bu yaxşıdır. Bunu götürün. Siz də biraz belə diri, diri çalın. Diri, qoşul, qoşul dostum. Başdan başlayırıq. Yuyub təkərlərimi, bahalı disklərimi, güzgüləri düzəltdi. Bir paslı kəlbətin yuyub təkərləri pahalı diskləri güzgüləri düzəltdim bir paslı kəlbətinlə. Sən öyrətdin sən mənə nömrə düşüb. Bu oxudu. Amma Rahidə xanım çox yaxşı. Maşallah olsun. Çox sağ olun. Minnətdaram. Bu mahnı bir illərdir. Gözünüz yola gedə bildik. Bu mahnının illərdir. Çox sağ olun. Necə, nə dediniz? İllərdir deyirəm bu mahnının çörəyini yersiniz. İndi bir neçə ildə bu mahnının belə çörəyini yersiniz. Çox sağ olun. Programdan sonra rahat danışarsınız. Təşəkkür edirəm gəldiniz. Vaxtımız dedilər ki, azdır. Çox gözəl veriliş deyil, Can. Məni yenə dəvət eləyərsiniz də. Amma biraz mən istəyirəm. Amma bu dəfə inşallah ki, burada stakan düşüb yerə sınmaz. Reklam arasında olan şeyləri efirdə danışmaq lazım deyil. Olub-olub da hər şeyi niyə açıb ağardırsınız? Elə şey olmuyor. Çox minnətdaram. Çox gözəl verilişdir. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Sağ olun. Doğrudan yaxından çox gözəlsiniz. Qoy biraz aralı durun. Çox sağ olun.
Yaşamaz Babayev, çok sağ olun. Siz sağ olun. Vaxtımızı nəzərə alın. Elşən, əzim, çox sağ ol. Siz çox sağ olun ki, dəvət elədiniz. Mən sən veriş və uzun ömürlüyü arzulayıram. Çox sağ ol. Çox da uzun çox. Lazım deyil. Elə bir iki il getdi, bəsidir. Tamaşaçılar da burada. Çox sağ olun. Sevgi arzulayıram hamınıza. Minnətdaram, sağ olun. Və sonda təşəkkürlərim var. Bilirsiniz, hər gün belə qəşəng-qəşəng geyinir. Elcan gəlir bura, elə bilirsiniz, bunlar havaya olur. Yox, Elatusdan gəlir geyimlər. Şəhərin mərkəzində yeni 5 mərtəbəli binası ilə Elatusun mərkəzi binası fəaliyyətə başlayıb. Buna görə təşəkkür edirəm başda əziz dostum Emir Rızayev olmaqla bütün çok Elatus olur. Komandasına. Vallahi. Çox sağ olsunlar, hər gün belə gözəl geyimlər göndərirlər bizim üçün. Saçlarım da görürsünüz də belə xüsusi dayanır burada, belə maraqlı olur. Hər gün bizim burada ATV Grim otağımızda özümüzün, özündə məxsus. Orada bax belə Agili görürsünüz, orada öz loqosu ilə belə yanından dayanıb. Agil gəlir burada, düzəldir bizim bax belə saçlarımızı. Çox təşəkkür edirəm Agil əzim. Program sonuna qədər də buradadır. Hər hansısa bir force major hal baş verərsə, həmən müdaxilə edir. Çox təşəkkür edirəm. Bizim bax bu dostlarımızın görürsünüz, qəşəng-qəşəng köynəklər var. Elə bil bu dünənki köynəkdir. Hə? Niyə hər gün təzəsini vermirlər? Bu hardan, hardadır bu mağaza bilirsiniz? Madrid nə? Bilirəm də. Madrid gəlir mağazasına. Çox təşəkkür edirəm. 28 May küçəsində yerləşir. Bizim musiqiçilərimizin də geyimlərini hər gün Madrid Galeri'dən təmin edirlər ki, onlar da belə şıq görünürlər, yaraşıqlı görünürlər. Çox sağ olsun Madrid Galeri komandası. Heç nəyi unutmadım, hə? Hə, bitirdik hamısını. Sizə də çox sağ ol eləyirəm və deyirəm və indi siz istirahət edin, biraz dincəlin. Çünki X3 Ensemble və İFA ilə programımız yavaş-yavaş sona çatır. Hər gün bilirsiniz, maraqlı ifalar olur burada. Biz də istirahət edirik, gələn həftə görüşəcəyik. Bu həftəlik bu qədər. Bizdən ayaq kəsər gözəl, bizdən ayaq kəsər gözəl.